strateji edəcəklər. Yaşlar Birliyi gəovanlarla bağlı müəyyən işlər görür. E, bu yaxınlarda indi Vaqif Yusüfli var. O qədər gəovan deyil, amma gəovanlarla yaradıcılığı ilə ciddi məşğul olur. İndi burada məlumat belər. Mən ondan xahiş edirəm ki, məlumat versin. E, Yaşlar forumunda belə müsahibə keçirdiq. Orada da həmin Vaqif Yusüfli təngiqçi. Demək, gəovanların yaradıcılığı haqqında danışdı. Gəovanlar özləri danışdılar. Cavan Rafik Rafiq Tağının ve Cavan şair Adil Mirseyidin ayrı ayrılıkta eserlerini, müzakirelerini geçirdik. Ben başa düşüyorum ki bu azdı, daha çok iş görmüyorlardı olardı ama indi görülen işler bulardı. Ondan başka demek ki Yazıcılar Birliği'nde bizim Natavan klubunda, Avangard adında Cavanların Birliği toplaşırlar. Esasen orada demek yaradıcıların söhbətlər edirlər, ədəbi yazıçılar toyunda tənqid edirlər. Mən də bundan çox razıyam, çünki demokratiyadasa tənqid də olmalıdır. Və mən güman edirəm ki, burada toplaşanların indi taleyi, peşqəsar bəzən xəbər verə bilməz. Amma mən arzu eləyirdim ki, onların yaradıcılıq taleyi uğurlu olsun. Və gələm görüşlərdə sizinlə, hörmətli prezident, onlar artıq ağsaqqallar kimi otusunlar və onlardan cavab nəsil gəlsin. Onlar ki, orada indi hələ onlar ağsaqqal olmağa qədər hələ cavandılar. <laughs> Çıxış elib burda sözlərini deyərlərdi. Mən xahiş eləyirdim ki, Vaqif Yusifli, biraz onların yazıcılığı haqqında sizə bir qısa məlumat verəsiniz. Buyurun, çox <laughs> sağ olun. Buyurun, buyurun. Hörmətli prezident, hörmətli görüş iştirakçıları. Bu gün çağdaş Azərbaycan ədəbiyatının canan məsəli ilə keçirilən belə bir görüş be şübhəsiz Ədəbi tarixi bir görüşdür. Ədəbi tarixi bir missiyanın yerinə yetirilməsi deməkdir. Və bizim cavanlarımız uzun müddət bu görüşü gözləmişlər. Hörmətli prezidentimiz bundan əvvəlki illərdə də cavanların yaradıcılığı ilə ciddi maraqlanmış. Onların ayrı-ayrı əsərləri ilə, onların bütöv yaradıcılığı ilə öz münasibətini bildirmişdir. ve yatçıların 10. kurultay arafasında edebiyatımızın geleceği olan istedadlı gençliğin ülke prezidentinin meslehet ve tövsiyelerini xeyir duasını işitmek hoştu. Qadim Yunan filosofu Sokrat'ın böyle bir məşhur kelamı var ki birce şey bilirəm ki hiçbir şey bilmirəm. Əslində bu müdrük kelamı söyleyene kadar Sokrat çox şey bilirdi. Zamanının ən böyük filosofu səviyyəsinə yüksəlmişdi. Lakin çox bilməyi ilə öyrünmürdü və bildiklərini, bilmədiklərini müqabilində dəryadan ünmandan bir zərrə hesab eləyirdi. Bu gün hər bir gəncin söz eşitməyə, öz yaradıcılığında hansı bir tövsiyəni isə qəbul etməyə dərhal da böyük ehtiyacı var. Əlbəttə onların istedadlarının, yaradıcılığının daha da çəllənməsi, üzə çıxması üçün belə bir görüşdən çox şey gözləyirlər. Onların adından hörmətli prezident sizə öz minnətdarlığımızı bildiririk. Mən əvvəlcə burdakı toplaşan gənclər haqqında, yəni onların adları ilə hörmətli prezidenti tanış eləmək istəyirəm. Burda ədəbi gəncliyin müxtəlif deməli janrlarında yazıb yaradanlar yığılışbılar. İndi onlar müxtəlif deməli e, sıraya nən oturmuyublar. Ona görə mən bir az çətini çəkəcəyəm. O tərəfdə Mubariz Cəfərlidir. Kimin adını çəkirəmsə çək yüngücə tərzim eləsin. Mubariz Cəfərli gənc nasirdir. Bir neçə hekayə, povest kitabı çıxıb. Onun yanında oturan Orxan Fikrat oğlu, gözəl şairimiz Fikratzadxın oğlu, bir neçə hekayələr kitabının müəllifidir. Ələkbər Salahzadə bizim gözəl şairimiz Gencili Jurnalı olan Uldu Jurnalı'nın baş redaktorudur. Genç Tengizçi Tehran Alişanoğlu, Edebiyat ve İncesenet Kastı'nın redaktor muavini. Ejder Ol genç şair. Öz orijinal yazıları ilə diqqəti cəlb edən genç şair Salam, Onun yanında oturan Əlizadə Nuri. Yine de onun yanında oturan Əh, Sada Şekerli. Genç Tengizçi Nizamettin Mustafa. Gənc şair Yalçın Qoca. Gənc şair və tərcüməçi Mahir Qarayev. Gənc tənqidçi ədəbşünas Səlalə Hüseynova. Gənc e, Mahirə Abdullayev və gənc şairimiz. Yaşı az olsa da professor rütbəsinə çox tez yüksələn öz elmi yazıları ilə Nizami Cəfərov, tənqidçi ədəbşünas. Özünü gənclikdən qətiyan ayırmayan Rəfail müəllim, Rəfail Hüseynov, filoloji elmlər doktoru, professor. Bu tərəfdən başlasaq biz e, <laughs> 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 rəsatla işim yoxdur. Xeyrəddin qoca Xeyrəddin qoca e, o qızın adını mən bilmirəm. Hə, sonra e, elə Səyyad müəllim özü də yaradıcılığa təzə başlayır. Səyyad Aram Onlar yaşına görə gənc hesab olur yoxsa yaradıcılığına görə? Yaradıcılığına görə. <laughs> Yaradılığına göre. göre. Ola böyle ve yaşın Veli. 60 olsun da başlamışsan yazmağa genç hesabı olur. <laughs> Daha sonra e, Laf Genç istedadlı şair İlgar İlkin ilk şehir kitabının müellifi. Adı çekilen avantgard ədədi birliğinin birliğinin rəhbəri Dayanat Osmanlı. İki şairə bacımız əyləşir Zəhra və Səhv eləmirəmsə Tərana. Səhv elədim. Hə. Sonra Aşver Qoşalı gənc şair. O tərəfdə bir gənc oğlan Mətləb Ağa. Sonra bu yaxınlarda 40 yaşını qeyd edilən gözəl şairimiz Rüstəm Behrudi. Mar Sultan onun yanında əyləşib. Neçə yaşını qeyd elədi? 40 yaşını. 40 yaşını. 40 yaşını. Behrudi o və... Bəli, tanıyıram da görəsən. Üzün sizəm Behrudi. Görüşmüşüsünüzsən? Hə. Hmm. sonra Marif Sultan, Marif Sultan gənc şair, Vaqib Təhmənlili, 1 yaşda olsa da o da gəncdir. Sonra Saday Budalı, Saday Budalı gənc nasir. Sonra Arif Məddov Əmrahovlu tənqidiçi, Akif Əhmədgil ailəsi burda şair. Və bu tərəfdə 3 bizim gözəl deməli Akif Səməd gənc şair, Musa Urud, Musa Urud və bir də Ələbdas bağ rodu. Bir də orada əyləşib Cavanşir Yusifli o da təngizçidir. E, əlbəttə hörmətli prezident, ədəbiyatı deməli nəsillər üzrə e, təsnifləşdirmək, cavan, orta nəsil, yaşlı nəsil bölgələri ilə e, deməli bir-birindən seçmək, ayırmaq, fərqləndirmək e, heç bir zaman xeyir vermir. Ədəbiyyatın müxtəlif dövrlərində bu cür ayrı seçkilik, cəlanların deməli cəlanların istedadları qarşısında bəzən bir sərt çəkir. Bir sərt kimi ucalıb. Heç şübhəsiz ədəbiyyatı nəsillər yox, müxtəlif nəsillərin yaratdığı əsərlər və ən yaxşı əsərlər tanıdıb. Yəni ən yaxşı əsərlərin nə cavanı, nə orta yaşlısı, nə qocası olur. Ən yaxşı əsərlərin əbədisi olur, uzun ömürlüsü olur. Amma bir fakt, bir həqiqət danılmazdı ki, ədəbiyyatda şərhti mənada işlədilən yeni nəsil ifadəsi daha çox ədəbiyyatda yenilik məfhumu ilə, navatorluq məfhumu ilə çarpazlaşır. Yəni əgər ədəbiyyata yeni nəsil gəlirsə, bu yeni nəsil ədəbiyyatda gərək yeni hava, yeni rəng, yeni çalar, yeni ideyalar gətirir əgər bu yeni ideyalar gətirirsə, yeni səsi ilə fərqlənirsə, bir üslub yeniliyi yaradırsa, fərdi dəst xəttinə seçilirsə, bu ədəbiyyatda yaşayır. Əgər seçilmirsə, bu ədəbiyyatda yaşanır. Və ədəbiyyat tarixinə tarixində də buna aid çoxlu misallar gətirmək olar. 20-ci illərin axırlarında, 30-cu illərin əvvəllərini xatırlamaq kifayətdir. Bu illərdə yeni nəsil Azərbaycan Sovet ədəbiyyatının yaradıcıları hesab olunacaq. gənclər gəlmişdilər. Səməd Vurğun, Süleyman Rüstəm, Mikail Müşfik, Məmməd Rahim, Osman Sarvəlli, Mirvarit Dilbazi, Nigar Rəfibəli, sonra Nasırlərdən Mirzə İbrahimov, Meyki Hüseyin, İlyas Əfəndiyev, Əbül Lesem, Ənvər Məmməd Xanlı və başqaları. Çox keçmədən onlar özlərini... Rəsulunun yadından çıxar. Üzr istəyirəm, Rəsuluza. Niyə? Sənin ixtiyarın yoxdur, Rəsulunun Və bu Ən vaxtı gənclər çox keçmədən, elə 30-cu illərin əvvəllərində öz yaradıcılıqları ilə sübut elədilər ki, bunlar ədəbiyyatın böyük havasında özlərinə yer tapdılar və bir nəsil kimi formalaşdılar. Müharibə illərində və müharibədən az sonra, deməli, ikinci bir nəsil gəldi ədəbiyyata. Bəxtiyar Vabzadə, Nəbi Xəzri, Sənari, Qabil, İsmail Şıqlıb, İsay Süyünov, Sabir Əhmədli, Hüsn Əbbaszadə, Bidadə Babanlı, Adil Babayev Çox keçmədən bu nəsil də öz istedadı sahəsində, deməli, ədəbiyyatın aparıcı qüvvələrinə çevrilməyə başladılar. 50-ci illərin ortaları, 60-cı illərin əvvəllərində də yeni bir nəsil Azərbaycan deməli ədəbiyyatının müxtəlif nəsləri içərisində seçilməyə başladı. Əli Kərim, Məmməd Aras, Nərman Həsənzadə, Xəlil Rıza, Cəbir Novruz, Fikrat Sadət, Yusif Səmədovlu, Anar, Fikrat Qoca, Əkrəm Əhlisli Tوفيق Bayram, deməli Fərman Kərimzadə, İsim Əlikzadə, Elçin, İsa İsmayilzadə, Ələkbər Salahsəddə bu nəsil ədəbiyatımızı öz yaradıcılığı ilə xeyli zənginləşdirdi. Daha sonrakı 10 illikdə, 70-ci illərdə də ədəbiyat beləcə yeni səslər, yeni hava ilə diqqəti cəlb elədi. Və nəhayət bu gün bura toplaşan ədəbi gəncliyi, yeni nəsil hesab eləməyə tam mənəvi haqqımız vardır. Və mən bu gün bir ədəbiyat adamı, bir tənqidçi kimi O qədər də bu ədəbi nəsil haqqında bərgüman deyiləm. Yəni çağdaş Azərbaycan ədəbiyatının bu cavan qolu sənətin sabahına, 21-ci əsrin ədəbiyatına müəyyən dərəcədə böyük bir inam yaradır. Bu inamı onlar öz yaradıcılığı ilə dünyaya, gerçəkliyə, həyata yeni orijinal baxışları ilə əldə etmişlər. Çünki deməli buların içərisində ola bilsin. Burada olmayan bunların öz içərisində də müəyyən mənada hələ ədəbiyyat aləmində, sənət aləmində öz cığırını çox çətinliklə tapan, hələ eksperimentlərə uyan, hələ axtarışlar aparan gənclər var, amma ümumiyyətlə ədəbi proses, ədəbiyyat çox çətin, əzablı, üzüntülü prosesdir. Burada qalmaq, bu ədəbiyyatda möhkəmlənmək o qədər də asan bir şey deyil. Mən e, gənclərin yaradıcılığını sırf ayrıcə bir kontekstdə yaxud ümum ədəbiyyatın kontekstində izləyəndə, deməli hər iki halda mən belə bir qənaətə gəlirəm ki, bu cəvan Azərbaycan ədəbiyyatı ölkədə, məmləkətdə baş verən bütün bu çətinliklərə, məhrumiyyətlərə, e, bütün bu ağrılara baxmayaraq bizdə maraqlı bir ədəbi nəsil yetişir. Və bu maraqlı ədəbi nəsil, bu cəvan nəsil ə özündən əvvəlki ədəbi ənənələrə arxalanaraq, onlardan güc alaraq, faydalanaraq üzü gələcəyə doğru gedir. O ənənələri yaşada-yaşada tarixi bir missiyanı yerinə yetirir. Bir tərəfdən bizim xalq şeirimiz, xalq şeirimizə, aşıq şeirimizə söykənən deməli cavanlar var. Onlardan istifadə edirlər və bu aşıq şeirini sanki yeni biçimdə, yeni formada dirçəldirlər. Bir tərəfdən klassik ədəbiyatımıza üz tutulur. Bir tərəfdən uzun müddət bizdə yasaq edilən Azərbaycançılıq, türkçülük ideyaları haqlı şəkildə qabardılır. Öz kökümüzə, ilkinliyimizə, öz mifimizə qayıtmağa səslənir bu şeirlərdə. Digər bir tərəfdən eyni zamanda qərb ədəbiyatından qərb ədəbiyyatı poeziyası ənənələrindən istifadə edir. Halbuki vaxtilə 60-cı illərdə, 70-ci illərdə bir çox şairlərimizi buna görə qınayırdılar. Albiç Azərbaycan ədəbiyatı sırf özünə qapılmış bir ədəbiyyat deyil. Azərbaycan ədəbiyatı həm milli kökləri ilə, həm də bütün başqa xalqların ədəbiyatından istifadə yolu ilə yaşayan, özünü yaşayan, öz milli varlığını sübut edən bir ədəbiyyatdır ki, bizim ədəbiyatımızın cavan qolu bunu yaşada bilir. Əsasən 80-ci illərdə, 90-cı illərin əvvəllərində ədəbiyyata gələn bu gənclərin taleyi Valiynə qaldıqda isə əlbəttə bu çox ağır, üzüntülü prosesdən keçdi. Bunlar yazmaqdan, düşünməkdən daha çox xalqın ağrı-acıları ilə yaşadılar. Yurd itkisinə, torpaq ağrısına göynüyüb çörək dərdi çəkdilər. Hətta şəhid verdilər. Bizim iki şəhid şairimiz var, ə, bəlkə də üçdür, üçüncüsini bilmirəm. Nizamiə aidin Ülvi Bünyadzadə kimi şairlərimiz var. Mən deyərdim, heç bir ədəbi nəsr bu qədər mürəkkəb, dramatik, fəcizəli tələ yaşamamışdır. Həyat heç bir ədəbi nəsr bu qədər sıxmamışdı, sınağa çəkməmişdi. Ona görə də onların şeirlərində, nəsr əsərlərində kədərin, hüznün və ələmin, ağrının olması təbii idi. Və nə yaxşı ki bu ağrı, bu hüzn və ələm, bu kədər heç də sırf o e, nostaljiyadan irəli gəlməyib o eyni zamanda dərdin böyüğündən gəlir. 20 yanvar faciəsindən gəlir. Xocalı soyqırımından gəlir. Məmləkətimizin düşdüyü ağır vəziyyətdən gəlir. Buların şeirlərində yaşayır. Vaxtilə əh ustad şairimiz Rəsulza yazmışdır. Şeir yazan cavanlar arasında ilhamla, istedadla ədəbiyyata gələnlər olduğu kimi adici həvəsə düşüb gələnlər də var. Və Adətən gənclik insanın mövcud olduğu bütün bacarıq və qüvvənin sürətlə üzə çıxdığı bir zaman deməkdir. Belə bir vaxtda ilk hekayəsini yazmış, ilk şeirini yazmış, ilk bəstəsini bəstələmiş, ilk lövhəsini çəkmiş hər bir gənc sənətkarə kömək eləmək lazımdır, onlara qayğı göstərmək lazımdır. Bə mən burada o usta şairimizin məşhur bir cəlamını, qayğı sözü və qayğı özü cəlamını yada salmaq istəyirəm. Və həmişə bu söz gənclərdən söz düşəndə, gənclərin yaradıcılığından söz düşəndə bir aforizm kimi səslənib. Bəzən qayğı sözü ancaq dildə səslənib. Qayğı sözünü dildə səsləndiriblər, lakin gənclərə qayğı göstərməyiblər. Eyni zamanda bu sözü real şəkildə, praktiki şəkildə ə, həyata keçirmək haqqında ə, düşünüblər və yaxud da düşünməyiblər. Ona görə də hörmətli prezident, bu gün ə bilavasitə ədəbi gəncliyin qayğıları və problemləri ilə bağlı mən ancaq bircə məsələni nəzərinizə çatdırmaq istəyirəm. Ola bilsin bizim gənclərimiz, cavan şairlər, yazıçılar onları düşündürən qayğılarla, problemlərlə əlaqədar öz sözlərini deyəcəklər. Gogolun belə bir sözü var. Gənclik ona görə xoşbəxtdir ki, onun gələcəyi var. Bu gələcəyimiz, yəni ədəbiyatımızın gələcəyi birbaşa da bu gənclikdən asılıdırsa Onda bu gəncliyin ümumi yarazlıq problemlərinin səylərinin bir yerdə birləşməsi lazımdır. Bunun üçün ən elementar bir şey lazımdır. Vaxtilə bizdə Ulduz jurnalı çap olunurdu. Ancaq çox təəssüf ki, indi bu Ulduz jurnalı e, maliyyə çətinlikləri üzündən e, ildə anca bir cəld nüsxəsi çıxır. E, Yanımıza sala 60-cı illərin axırlarını, 70-ci illərin əvvəllərini 60-cı illərdə, 70-ci illərdə ədəbiyyata gələn və indi ədəbiyatımızın aparıcı qüvvələri olan Anar, Əkrəm Əliyevli, Elçin, digər isiməliklərdə, başqa şairlərimiz, yazıçılarımız məhz həmin jurnalda formalaşdılar, böyük ədəbiyyat meydanına gəldilər. Azərbaycan jurnalında müəyyən mənada bu missiyanı yerinə yetirirdi. Ancaq Azərbaycan jurnalında daha çox yaxşı sənətkarların yazıları çıxıb və digər başqa ədəbi məlumatlar da olub. Anca Ulduz jurnalı bilavası gəncliyi öz ətrafında birləşdirirdi və bu funksiyanı demə olar ki 90-cı illərə qədər 93-üncülə illə qədər yerinə yetirməyə başladı. Amma indi həmin jurnal çox ağır vəziyyətdədir. Yəni tək Ulduz jurnalını demirəm, ümumiyyətlə Ulduz stilində belə bir jurnal lazımdır ki, düzdür, gənclər ayrı-ayrı qəzetlərdə, jurnallarda çap olunurlar, kitabları çıxır, onların sponsorları da tapılır. Bəzilərinə iş tapılmır. Vəziyyət çəkilə Amma onların yaradıcılıq səyləri, burada onların elə bil ki, söhbət eləməyə, onların yaradıcılığını qiymətləndirmək üçün bir yerdə onların səylərinin birləşməsi üçün məhz bircə uldu jurnalı e, yaxud o tipdə bir jurnal mütləq lazımdır. E, mən xatırlayıram 1995-ci il Fikrat bəycanın yubileyini hörmətli prezidentimiz orada Deməli, Azərbaycan jurnalı və ədəbiyyat qəzetindən söz düşdü. Hörmətli prezidentimizin səyi nəticəsində, deməli, Azərbaycan jurnalı 92-ci ildən bəri e, fasilələrlə çıxmağa başlayırdı. 95-ci ildə bu jurnalın cəmi birgə nömrəsi çıxdı. 1923-cü ildən bəri çıxan və Azərbaycan ədəbiyyatının güzgüsü adlandırılan bu jurnal elə bir kökə düşmüşdü və belə bir məqamda Hörmətli prezidentimizin bircə sözüylə jurnal yenə öz axarına düşdü, ədəbiyyat kəstində hər həftədə çıxır və mənə elə gəlir ki, bu gün Qobustan jurnalı, Qobustan jurnalıdır, bəli. Və bu üç bu üç ədəbi nəşrin çıxmağı əlbəttə o ədəbiyyatın yaşaması deməkdir. Ədəbiyyat jurnallarda yaşayır. Jurnal qəzet ədəbiyyatın güzgüsüdür, saf aynasıdır. Burada hər şey əks olunur. Ona görə də məsəl ədəbi gəncliyində belə bir jurnalda, belə bir məzmunda mənə elə gəlir ki, birləşdirmək bu səyləri bu istiqamətə vermək e, mənə elə gəlir ki, daha yaxşıdır. Mən çıxışımın sonunu yenə də hörmətli prezidentə öz minnətdarlığımızı bildirməklə qutarıram və o böyük Hüsn Əbidin bir misrasını yadıma salıram. O iki misrasını, daha doğrusu, birinci misra adımdan çıxıb Türkün nicatı e, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət Bizim mədəniyyətimizi yaşatmaq istəyirsə bu mədəniyyətimizin bir qolu da bizim cavan şairlərdir, yağçılardır, sənətçilərdir, bəstəçilərdir. Və ümid eləyirəm ki, elə bu mədəniyyət yaşayacaq, 21-ci əsrdə də 20-ci əsrin yaşarı ənənələrini göstərəcək. Sağ olun. Sağ olun. Çox Ulda, ki, bu çox şümr arzudur. Və hesab edirəm ki, Quldağın mərkəzinin <laughs> səmruan əsasını bu

Ne için? 2 saat 45, 45 dakika. Şimdi bugün de yaygın bir iki saat burada olabilir Ben iki saat ayırmışım şimdi. Belki de çok oldu ama eğer çok olmasın çünkü ben başka işler de var. <laughs> yani Bu kurul tayinleri, bu parçaları da çok yakışıklı. Ee,